Salam, deyirlər ki, günə necə başladınsa, bütün günün də elə keçəcək. Ona görə də keyfiniz yaxşı olsun ki, ətrafınızdakılara o xoş müsbət auranı ötürə biləsiniz. Kişilərin maraq dairəsində olan bir çox məsələlərə kişi klubuna toxunuruq. Xanımlar, siz də baxa bilərsiniz, əgər kişiləri yaxından tanımaq istəyirsinizsə. İnsan idmanda kamilləşir. Şərab rəngi çox dəbdədir. Biz uşaqlarımızın əllərini sıx-sıx yumalıyıq. Dubaydan gələn proteini almayın. Təhlükəsizlik qaydalarına əməl etmək lazımdır. Quzu ətindən nar qoruma hazırlayacaq. Arxa hissəsini VIP etmək olur. Birazdan. Elə bir idman növü yoxdur ki, onun insana faydası olmasın. Məndən sizə bir məsləhət. Əgər övladlarınızın sağlam böyüməsini istəyirsinizsə, hər hansı bir idman növünə yazdırın. Məsələn, Tempo Ryu. Şərq döyüş növü Yaponiyanın Akinaba şəhərindən budaqlanıb, qollanıb. Yəni, öz vəhdi orada tapıb özün. 1675-ci ildə Kanrikigana sensei Çinin əyalətinə gedmiş, 15 il orada qalmış və Çin kimposunu dərindən öyrənmiş, təzədən qayıtmış Akinaba. Və orada başlayıb bu Çin kimposunu təbliğ eləməyə. Ən yaxşı tələbələrdən biri Çocuğun Miyagi sensei. O, bu idman növünü öyrənib və həmçində o təzədən yəni Çinə gedmiş Potsov şəhərinə və orada qalmış, o da Çin kimposunu öyrənib və təzədən Yaponiya qayıdıqdan sonra Akinavaya və orada Çin kimposunu uyğun Goju-ryu idman növünü yaratmışdır. Yəni Goju-ryu mənası go sərt, ju yumşaq deməkdir. Sərt və yumşağı nətər deyərlər vəhdədir və bu döyüş növünü yaratmışdır. Yəni Goju-ryun başqa İdman növlərindən, karate növlərindən fərqi budur ki, yəni Goju-ryu da çoxlu tutuşlar, ağırcı fətlər və silahlarla 50-dən çox ölkədə Goju-ryu idman növü yəni özünü tapmış, inkişaf edir və həmçinin də ki, Kempo-ryu və idman növü onun içində xollanır. Kempo-ryu yəni yumruğun düzgün istiqaməti deməkdir. Yəni insan həyatda, əgər öz həyatını düzgün qurursa, öz ömrünü düzgün qurursa, öz ailə vəziyyətini düzgün qurursa, idmanını da düzgün qurmalıdır. Düzgün olmayan idmanın, bazası olmayan idmanın, fəlsəfəsi olmayan idmanın, düzgün məntiqli izahı olmayan idmanın düzgün idmançısı da olmaz. Yolu budur, mənası budur ki, Kempo-ryunun mənası yumruğun düzgün yolu, yəni düzgün gedilən yol, idmanın düzgün yolu. İnsana birinci qazandırır kişilik, mənəviyyat, yüksək ruh. 60 yaşım var. Hə? Mən bugün tələbələrimlə 23 yaşında, 15 yaşında, 18 yaşında, 35 yaşında tələbələrimlə girirəm zala. Onlardan çox işləyirəm ki, onlardan az işləmirəm. Bax, ona qazandırıcısı mən. 60 yaşımla mən bugün tələbələrimlə məşq edirəm. Onlardan çox tərləyirəm ki, onlardan az tərləmirəm ki, onlar mənim tərimə baxıb zəhmət çəkib idman eləsinlər. Bax belə. Şərq döyüş növü bütün mədəniyyətlərdən götürülüb. Başqa-başqa ölkələrin mədəniyyətindən yığılıb və orada birinci növbədə mədəniyyət durur. Yəni, idmançı, müəllim, ustad özü birinci məktəb qurtarmalıdır. Yəni, məktəb qurtarmasa o idmançı, heç vaxt o idmanın sirrlərini bilməsə, o tələbələrə də düzgün təbliğ edənməz həmin idman növün və həmin o idman növünün texnikaların. Birinci növbədə mərifət qanacaq və mədəniyyət durur və onun ardıcan o idman növünün sirrləri durur.
o idman növrənin sirrlərini öyrədməlisən və düzgün şəkildə o gənclərimizə, yeniyetmələrə təbliğ eləməlisən ki, yeniyetmələr birinci növbədə o idmanda sağlamlığın tammarıdır. Yəni gənclərə düzgün sən o idman növünü aşılamasın, verməsin, o idmançı sağlamlığı itə bilər. Niyə? Ona görə ki, bu idman növündə ağırcı fətlər var, tutuş fətləri var, silahla düzgün eləməsən, onun bədəni birinci növbədə idmana hazır olmalıdır. Görürsən ki, idmançıdır, müəllimdir, elə bugün gəlib görürsən, bugün idmana buraxır, yarışa buraxır, olmaz. Yəni, o idmançı birini görə bilərsə, yaxşı idmançı olar, yaxşı döyüş olar, təpik atar, yumruq atar. Ancaq görərsən ki, o idmançının bədəni hazırdır. O üçün də o idmançı zədə ala bilər və onun anda idmandan, idman aləmindən uzaqlaşa bilər. İdmanın ən böyük mənası insanın mənəvi həyatının dəyişməsi deməkdir. İnsan idmanda kamilləşir. İnsan idmanda əxlaqlaşır. İnsan idmanda mərifət əldə edir. Və insanın gücü olurdu, baxma döndü, ailənlə harası gəyirsən. Xanımın hiss eləməlidir ki, yanında da kişi gedir də. Peşəkar bir idmançı yetişdirmək üçün idmançının müəllimin tələbəyə olan nəzərindən gedir söhbət. Tələbənin axbaxır qabiliyyətinə. Adam var, 10 ildir məşğul olur, hələ ondan əldə bir şey edə bilmirsən. Uşaq var ki, görsən, 3 il, 2 il gəldi, 1 il gəldi, 1 ilə getdi, 10 il gələni öpdü, baba, elə bir şey edir. Bizə əziz olan vətənimizi, bizə əziz olan ölkəmizi, ölkəmizdə olan xalqımızı, bayrağımızı təmsil edib, sözümüzlə yox, işimiz və əməlimizlə onun uğrunda əlləşəcək. Və evladlarımızı Azərbaycan evladı üçün, Azərbaycan xalqı üçün, Azərbaycan vətəni üçün gümrah, sağlam evlad yetişdirməkdə bizim niyyətimiz var. Bir vaxtlar kimodası çox da tərsifəyə malik idi. Geyimlərimizdə qara, qəhvəyi, boz rəngdən daha çox istifadə edərdik. Amma yeni müasir moda kişilər qarşısında geniş imkanlar yaradır. Dövrdə müasir kişilər öz xarici görünüşlərinə daha çox önəm verirlər. İdmanla məşğul olmağa çalışırlar, düzgün qida seçməyə çalışırlar və onunla bərabər öz qarderoblarına da yetəri qədər yer verməyə çalışırlar. Podiumlarda gördüklərimiz hər geyim gündəlik həyatda istifadə olunmur. Amma trendlərə nəzər salsaq, o trendlərdən istifadə edib gündəlik geyim üçün gözəl ansamblar seçə bilərik. Bu il kişi dəbində açıq qəhvəyi rənglər, tünd bənövşəyi rənglər, şərab rəngi çox dəbdədir. Daha çox rahatçılığa önəm verilir. Məsələn, bu il podiumlarda daha çox üçlü kişi geyimləri daha çox nəzərə çarpır. Məsələn, kostyum, şalvar və jilet. Bir çox dizaynerlərin kolleksiyalarında bunu görə bilərik. Məsələn, Dolce & Gabbana bu il Velvet-dən hazırlanmış çox gözəl üçlü kombinlər təqdim edibdir. Ki, kişilərimiz də bunlardan yəni ki, baxıb yenə öz geyimlərində istifadə edə bilərlər. Məsələn, adi şalvar və ya jeans, velvet pencək və sport bir ayaqqabı seçərək daha çox gündəlik həyatda bundan istifadə edə bilərlər və yaxud məsələn, adi şalvar, yenə velvet pencək, ağ köynək və məsələn, ona uyğun ayaqqabı ilə bunu gecə geyimdə də istifadə edə bilərlər. Ciddi geyimlərdən çox, daha çox rahat geyimlərə önəm verməyə çalışıb dizaynerlər bu il. Məsələn, geyimdə keçən ilki kimi dəbdə oversize geyimlər daha çox dəbdədir, belə deyək, böyük həcmli geyimlər. Onları geyinərək daha aktual görünürük və daha rahat olur bizim üçün. Rənglərdən bu il podiumlarda daha çox boz rəngin çalılarını görürük və onun ağla kombinini görürük.
5 tonlar gündəlik həyatda istifadə etdiyimiz qədər gecə geyimlərində də istifadə edə bilərik və onu qara ilə ağla kombinə edəndə daha şıq bir görünüşə, yəni ki, malik oluruq. Biraz daha çox qısa pencəklər dəbdədir bu il. Daha bədənə oturan və daha qısa pencəklər. Bunu biz cins şalvarlarla, sadə şalvarlarla kombin edə bilərik. Şalvarlara gəldikdə, keçən ilkindən nisbətən bu il podiumlarda daha çox enli şalvarlara rast gəlirik. Bu, keçən əsrin birinci yarısına elə bil ki, dəbinə daha çox uyğundur. Moda tarixindən bir çox elementlər bu ilki podiumlarda izləyirik. Məsələn, bunlardan biri də şlyapalardır. Şlyapalar bu il demək olar ki, bütün dizaynerlərin kolleksiyalarında izləyirik. Bu il üst geyimlərdən plaşlar və paltolar çox dəbdədir kişilər üçün. Bu plaşlar dərilərdən hazırlanmış ola bilər, parlaq dərilərdən hazırlanmış ola bilər və çox əlvan rəngli ola bilər. Və açıq qəhvə tonlarında paltolar çox dərdli olacaqdır. Bunlar kişi obrazına daha çox fərqlilik qatır, belə deyək. Bu paltolar uzun da ola bilər, qısa da ola bilər, amma ən çox uzun olan paltolar daha çox dərdlidir. Toxunma geyimlər keçən ildə dərdlidir, bu ildə dərdlidir. Daha çox iri toxumalı geyimlər dərdlidir və dəbdə bu dəqiqə demək olar ki, məsələn, keçən ildə patchwork deyilən bir şey var, bizim dildə qurama deyirlər. Məsələn, keçən il daha az izlənilirdi, bu il podiumlarda daha çox izlənilir elə geyimlərə və bu geyimlər qadın qardırobunda da tapmaq olar, kişilərin qardırobunda da tapmaq olar. Damadamal printlər də demək olar ki, artıq klassikaya çevrilib və keçən ilki kolleksiyalarda da izlənilirdi, bu il daha çox izlənilir. Və punk stili də çox dəbdədir. Məsələn, bu il podiumlarda çox dizaynerlər punk stilinə yer veriblər. Məsələn, dərilərdən daha çox istifadə ediblər, zaklopkalar deyilir, dəmir düyməciklər, onlardan daha çox istifadə ediblər. Və hər bir kəs, hər bir kişi, belə deyə müasir kişi özünə uyğun geyim seçə bilər. Amma bu edəmək deyil ki, məsələn, podiumda nə görsən onu götürüb geyinmək olar. Sadəcə olaraq biz oradan nəsə götürürük özüm üçün, nəsə bir trend götürürük, onu dəyişdiririk özümüzə uyğun və istifadə etməyə çalışırıq, belə deyək. Düşünürəm ki, son zamanlar kişilər qadınlardan daha çox öz geyimlərinə diqqət yetirməyə çalışırlar. Hər bir insan özünə uyğun seçməlidir geyimi və üstündəki geyim içindəki o ruhunla, belə deyək də, ahəng daşımalıdır. Gördüyü və məşq olduğu bir işdən yəni irəli gələrək, geyimin də ona uyğun seçməlidir və getdiyi yerə uyğun seçməlidir. Biz uşaqlarımızın əllərini sıx-sıx yumalıyıq. Dubaydan gələn proteini almayıq. Təhlükəsizlik qaydalarına əməl etmək lazımdır. Quzu ətindən nar qoruma hazırlayacaq. Arxa hissəsini VIP etmək olur. Birazdan. Gündəlik həyatımızda ən əsas gigiyenaya fikir verməliyik. Əgər bu belə olmasa, müxtəlif göz xəstəliklərinə səbəb ola bilər. Bu fikri işinin peşəkarı Zahid doktor deyir.
gigiyenasından danışanda bunu ikiye bölməliyik. Hamımızın başa düşdüyü təmizlik mənasında, bir diğeri isə gözü nə qədər yorub, nə qədər işlədə bilərim mənasında. Gözün gigiyenası ikiye bölündüyü üçün mən əvvəlcə orqanın yorulması haqqında danışmaq istəyirəm. Bugün bir çox uşaq, bir çox insan kompüter, telefon və planşetlərdən istifadə edir. Devir çox gərgin işləyən, çox gərgin tempoda olan bir devir olduğu üçün uşaqlarımız da mübarizə aparır. Çox oxuyur, çox kitab çalışır, çox dərs oxuyur. Burada görmə orqanının gigiyenası haqqında danışmaq sözsüz ki vacibdir. Biz onu bilməliyik ki, bir uşaq bir saatdan çox kitab, dəftər arxasında oturmamalıdır. Mütləq bir saat keçdikdən sonra heç olmasa 5-10 dəqiqə fasilə verib istirahat etməlidir. Bir digər tərəfdən onu düşünməliyik ki, bir uşaq kompüter, telefon və planşetləri yarım saatdan çox istifadə etməməlidir. Asudə vaxtında televizor kimi vasitələrə də, ekranlara da bir saatdan çox baxmamalıdır. Bir uşaq kitab oxudu, bir saat məşğul oldu, kitabı qoyduqdan həmən sonra telefonunu əlinə almamalıdır. Fasilələr çox qısa, 5-10 dəqiqə olsa bilə bizə kifayət edir. Bugün bank işçiləri günün 8-9 saatini bir kompüter arxasında keçirdir. Bu insanlara da tövsiyəm ara verib, bir qəhvə edə su içib, edə bir çay içib, heç olmasa 2-3 dəqiqə fasilə verməkləri şərtdir. Aralıqsız bir saatdan çox kompüter və telefona baxmaq gözün içindəki əzələlərin gərgin tempoda işləməsinə və nəticədə yalancı mənfi nömrələrə, kirpikli bir iltihabı, itirsiyi, göz qızarıqlığı, quru göz və dahasında digər ciddi problemlərə səbəb gətirə bilər. Bu, görmə orqanların qoruması və gigiyenası qrupuna girir. Digər tərəfdən təmizlik çox vacibdir. Biz uşaqlarımızın əllərini sıx-sıx yumalıyıq. Çünki istər-istəməz nə qədər də nəzarət etsək də uşaq əlini gözünə götürmək kimi bir alışqanlığı, bir vərdişi var. Əlimiz gündə 3-4 dəfə ən az yumalıdır. Uşağın əlinin yumağına çox diqqət yetirməliyik. Bayırdan evə gəldiyimiz zaman, evdə bayırda çox böyük zaman keçirdikdə, oynan meydançalarında, zumlarda, parklarda, alışveriş mərkəzlərində, restoranlarda əlimizdə gigiyenik vasitələr, salfetlər və yaxud da əlimizi sabunla, su ilə yuya biləcəyimiz yerlərdə mütləq sıx-sıx əllərimizi yuyaq. Unutmamalıyıq ki, göz özü-özünü qoruya bilən bir orqandır. Buynuz qışağımız dünyada bütün mikroblara dirənçli və güclü dayanıqlı bir orqandır. Amma onun buynuz qışağımızda çatlar, zədələnmələr və eroziyalar olanda əlimizdən bilə keçən mikrob bizi 72 saat qədər qısa bir müddətə tamamən kör edə bilər. Onun üçün əllərimizin gigiyenasına çox diqqət yetirməliyik. Eyni zamanda, əgər gözümüzdə bir qızarıqlıq problem varsa, unutmamalıyıq ki, bəzi akantomiyoba kimi sudan bizə keçən mikroblar gözü 24 saat içində tamamən əridib kör edə bilər. Qızarıqlıq və sulanma, ağrı şikayəti, şişkinlik olduğu zaman mütləq bu cürə insanlar göz həkiminə təcili sürətdə müraciət etməlidir və vaxt itirməməlidir. Növbədə gələn süjetdə istədiyiniz məlumatı ala biləcəksiniz. İdman qidalarının həyatımızda rolu böyükdür. Bugün gənclərimiz qorxur, çəkinir idman qidaları qəbulləməyə, amma həqiqətən də bundan çəkinmək lazım deyil. Bunlar bioloji əlavələrdir, qida əlavələridir. İdman qidaları, bunlar zülallar, karbohidratlar, vitamin, mineral kompleksləri, əvəz olunmaz amin turşularından ibarətdir. Sözsüz ki, idman edən idmançılarımız, intensiv idman edən idmançılarımız daha sürətli inkişafa nail olacaqlar. Dubaydan gələn malları almasınlar,
Amerikan markaları altında satılan malları almasınlar. Bunlar heç biri orijinal deyil. Üstünlüyü versinlər rəsmi distributor mağazalarına. Bu mağazalardan tam orijinal malları əldə edə bilərlər. Protein Shop-un fərqliliyi nədir? Protein Shop dünya markalarının rəsmi distributorudur və orijinallığını sübut edən rəsmi distributor müqaviləsi təqdim edir. Orijinallığını sübut edən lisenziyalar təqdim edir. Tədbir keçirməkdə məqsədimiz markanın, MyProtein'in daha çox, daha keyfiyyətli olmasını idmançılarımıza çatdırmaqdır. MyProtein artıq Labdor Laboratoriyadan keçmiş bir markadır. Labdor Laboratoriya dünyada idman qidalarının keyfiyyətini sübut edəcək bir laboratoriyadır. Dəvətə görə minnətdaram. Çox xoş oldu ki, Bakıda belə geniş həcmli sərgi təşkil olunub. Sağlamlığınızı qorumaq, eyni zamanda yaraşıqlı görsənmək istəyirsinizsə, hər kəsi idmanla məşğul olmağa səsləyirəm. Mən məsləhət görərdim ki, bugün alıcı qüvvəsi bizim idmançılarımız mənbəyə mənşəyi bəlli olmayan idman qidalarına üstünlük verməsinlər. Bugün artıq bazarımızda bu tərzdə olan qidalar çoxdur. Çalışsınlar rəsmi distributor olan rəsmi mağazalardan alış-veriş etsinlər. Bowling. Boş vaxtlarımıza əyləncə qatmaq üçün böyükdən kiçiyə xoşladığımız bir oyundur. Heç bilirdinizmi, onun da təhlükəli tərəfləri var? Plastik cərrahımız İlqan Məhrəmovu diqqətlə dinləyin. Bowling idman növü ən az travmalı idman növlərinə aid olmağına baxmayaraq, bu idman növü zamanı da alınan travmalar mövcuddur və qaçılmazdır. Bu alınan travmaları qarşılamaq üçün təbii ki, bu idmanda da digər idman növlərində olduğu kimi təhlükəsizlik qaydalarına əməl etmək lazımdır. Bowling topu ilə düzgün davranmadıqda, onun fiksə forması düzgün olmadıqda, hətta əzəllər, əzələ və tərlərin gərilməyi, bunlardan başqa sümüklərin sınıqlarına qədər də müşahidə olunmuş olar. Düzgün ayaqqabı seçimi etməyən, ehtiyatsız davranan oyuncularda aşağı ətrafların əzikləri, əzəllərin gərilməsi, hətta ehtiyatsız formada yıxılmalar zamanı sınmalara qədər gətirib çıxara bilən travmalar müşahidə olunmuşdur və mövcuddur. Bunlardan qaçmaq üçün sadaladığımız təhlükəsizlik qaydalarına əməl etmək və təlimatlı olaraq bu idmana başlamaq lazımdır. Əyləncə idman növündən uşaqlar da yararlana bilər. Uşaqlara nəzarət valideynlərin birbaşa üzərinə düşən vəzifələrdən biridir. Bildiyimiz kimi bowling oyununda topların çəkisi 2.5 kg-dan 13 kg-a qədər dəyişə bilir. Uşaqlara onların bədən çəkilərinə uyğun mütləq toplar seçilməli və öncədən uşaqlara onun atış qaydaları haqqında mütləq vacib təlimatlar verməli və xüsusən də
xüsusi geyimlərdən, ayaqqabılardan istifadə məsələlərinə ciddi nəzarət etməliyik ki, sadaladığımız əl, yuxarı ətraf, gövdə və ayaq travmaları ilə uşaqlarımız üzləşməsinlər. Bəzən bu idmanla uzun müddət məşğul olmuş insanlar, bəzən özünün fiziki imkanlarını daha imkanlı hesab edən insanlar özgüvən nəticəsində bu topları sanki bir barmağı ilə atmağı planlayırlar. Bu hərəkət çox təhlükəlidir. Belə ki, bu zaman barmağın falangalarının sınması müşahidə olunur. Təbii ki, bu artıq sındısa, bu travma məruz qaldısa insan, burada bunun müalicəsi cərrahi yolla ən sadə halda falanganın xarici fiksasiyası, bəzi hallarda isə açıq əməliyyatlara qədər gətirib çıxarıla bilər. Ona görə insanları bu idman növündə çox ehtiyatlı olmağa səsləyirəm. Zətindən nar qoruma hazırlayacaq. Arxa hissəsini VIP etmək olur. Birazdan. Biz kişilər səbirsiz oluruq. Ac vaxtı da istəyirik ki, özümüzə əziyyət vermədən tez bazar nəsə hazırlayaq, pişirək yeyək. Görək bu dəfə mətbəx rubrikamızda dadlı hansı yemək var? Bildiyimiz kimi qorumaların növləri çoxdur. Bu gün isə biz bürc qalav olaraq sizin üçün quzu ətindən nar qoruma hazırlayırıq. Çətin bir yemək deyil. İndi bu dəqiqədə siz mətbəxə daxil olub o yeməyi hazırlaya bilərsiniz. Əgər alınmasa, bürc qalaya gələ bilərsiniz. Ötən verişimizdə avtomobilin xarici görünüşünün tuningi haqqında süjet hazırlamışdıq. Bu dəfəki süjetdə isə mütəxəssis avtomobilin interyer tuningi haqqında danışacaq. İnterior tuningi bir balaca yığcam bir mövzudur. Necə? Yəni ki, avtomobil üçün də çox şey eləmək olar. Avtomobilin içərisi, yəni hər hansı bir çərçivənin içərisindədir, yəni ki, ancaq ona yerləşəcək bir şeylər eləmək olur. Orada nə olur? Avtomobil bazı bir komplektasiya gəlir, hər hansı bir müştəri alır avtomobili. Salon olur parça, yəni interior olur parçadan və yaxud hər hansı bir mebelləri istədiyi rəngdə olmur və yaxud da ki, akustika, salonda olan kənarın səsləri, izolyasiyası, yəni avtomobillərin bu dəqiqə demək olar ki, çox az olur, yəni ki, təzə sıfır avtomobillərdə çox az olur. Və yaxud da ki, sürülmüş hər hansı bir müəyyən bir kilometrajı olan avtomobillərdə də həmçinin o problemlər ola bilir. Avtomobil interyerində belə bir şeylər ola bilir, belə bir şey təklif eləyə bilirik, yəni düzəldə bilirik. Avtomobil salonu dəridirsə, parçadırsa biz onu dəri edə bilirik. Avtomobilin salonda onu dəridə hər hansı bir tikişlər
hal-hazırda dəbdə olan paxlavadır, arı pətəyidir və ya kvadratlardır. Belə bir şeylər, yəni yeni tikişlə, yeni rənglərlə verə bilirik. Avtomobilin salonda olan mebellərin həm mebel olaraq rəngini dəyişə bilərik, ağac olaraq hər hansı bir tutaq ki, bir teksturadan başqa teksturaya, yəni ki, dəyişmək olur və yaxud da hər hansı bir rəngləmək eləmək olar. Avtomobilin salonunda sonra eləmək olur izolyasiyalar, səs izolyasiyası. Bu səs tək səs deyil əslində. Bu səslə bağlı həm səs, həm isti, həm soyuq, həm əsmələr, salonda olan titrəşimlər belə bir şeyləri aradan qaldırmaq üçündür. Bunun üçün xüsusi qatlar var, xüsusi materiallar var, hansı ki avtomobil tam olaraq sökülür, hazırlanır, bu qatlarla vurulur, bir neçə qat olaraq vurulur. Kənardan olan səslər, avtomobil çölündən olan səslər 85-90%-ə qədər salonun içərisində azalır. Yəni, əvvəl tamam başqa bir səs, hər hansı elə maşınlar var ki, gedəndə müştər, yəni iki nəfər bir-birini eşitmək üçün yəni, biraz yuxarıdan danışmalı olur. Amma bu bağlandı, bu həmin izolyasiya olduğu vaxt tam olaraq vakumlanma olur, yəni salonda tam olaraq vakum olur. Salonda olan, yaxud da kənarda olan heç bir səsi, demək olar ki, yəni, dediyim ki, 90%-ə qədər itirmək olur. Bunun üzərindən hər hansı bir, o avtomobillərin, avtomobilin banından da asılı olur, yəni interior dizayn biraz dəyişik variantdadır. Hər hansı bir sedan, kupe və yaxud da cip olduğu halda, əslində sedan, kupe olduğu halda bunun rəngini, salonun rəngini oturacaqlarla rahatsa, oturacağın rahatlığını yaratmaq olur dəyişərək və yaxud da hər hansı bir variantda. Oturacağın isitmə, soyutma sistemlərinə əlavə eləmək olur və yaxud da azad yığışdırmaq olur. Salonun olan monitor, aksesuar sistemini dəyişmək olur, yəni ki, belə bir şeylər eləmək olur. Qaldı ki, ondan yuxarı SUV, yəni ciplər və yaxud da ki, minivənlər üçün istənilən miniveni, istənilən SUV-ni VIP avtomobil eləmək olur. Ki, hansı ki, içərisində mini ofis, mobil ofis variantı olur. Siz orada istəyiniz vaxt televizordan, internetdən, stoldan, belə deyək, hər bir xidmətlərdən, kofedən, çaydan, bunların hamısından istifadə edə bilirsiniz. Yəni, ona görə interior dizayn bir balaca dəyişik olur. Bunu SUV-lərə də eləmək olur. Yəni, böyük ciplərə, ölçüləri böyük olan ciplər üçün arxa hissəsini VIP etmək olur. İnteriyer biraz incə hissə olduğu üçün mütləqdir ki, burada peşəkarlıq olsun. Ən azından bacarıq olmalıdır. Çünki onun sökülüb yığılması, onun adi vintlərin belə açılması, xüsusi instrumentlər, yəni alətlər varəsi olmalıdır. Onun üçün də, yəni ki, söküldü elə bir şey olmalıdır ki, sizin interiyeri söktüz izolyasiya eləmək üçün qaytarıb yerinə yığanda görürsünüz ki, qapı üzlüklərində hər hansı bir zədələri var, hər hansı bir cızılmaları var, cırılmaları var. Bu deməkdir, bu, yəni ki, artıq sizin o izolyasiyanı gördüyünüz işin bu tərəfdən ziyanını sizə göstərəcəkdir. Onun üçün də elə bir şey eləmək lazımdır ki, ya bacarırsınızsa, əlinizdə həmin alətlər varsa eləyin. Problem yoxdur, yəni dediyim kimi. Sadəcə olaraq, interiyerdə birincisi tələsməmək lazımdır. Çünki yəni dediyim kimi, orada dəridir, orada materiallar mebeldir, orada çox incə bir materiallardır, yəni salon olduğu üçün. Onu açanda, sökəndə və yenidən qaytarıb yerinə yığanda belə sırf tələsmədən, səbirlə hər bir şeyi yerinə bağlamaq lazımdır. İzolyasiyada, misal üçün, insan söküb yığan adam və yaxud da ki, onu eləmək istəyən adam peşəkar olmasa, izolyasiyada müəyyən hissələr var ki, həmin hissələrin normal qalınlığı çox olmalı deyil. Maşın sahibi düşünər ki, bura qalın olsa daha çox səs itirəcək, daha çox filan olacaq və sonra o qapı üzlüyünü bağlamaya bilər, yəni ki, ora oturmaz. Çünki o müəyyən ölçülərlə olan bir şeydir. Müəyyən ölçülər, müəyyən qabıq formaları var ki, bu onun bir-birini tamamlayır. Onun üçün, yəni ki, məsləhət yenə də olar ki, peşəkara müraciət etsinlər, peşəkar ustalara, ateliyələrə və yaxud da ki, hər hansı bir servislərə başvursunlar bu ilə bağlı. Amma kimsə bacarırsa, kimisə xüsusən də alətləri varsa bunu eləməyə, yəni də şəraiti varsa, onu eləmək olar, problemli bir şey deyil.
Əsas düzümümə görə Azadlıq prospekti 116 yerləşən Deluxe 2 salonu Usta Təkiyə təşəkkürümü bildirirəm. Verilişimiz yavaş-yavaş bitmək üzrədir. Havada da artıq bahar təravəti doyulur. Çalışın gününüzü xoş və yadda qalan keçirdəsiniz. Hələlik, başlayaq. Kefiniz yaxşı olsun ki. Gəlin qardaş, gəlin keçin. Ona görə də kefiniz yaxşı oldu. Yaxşı. Yo, narahat olmayın, gəlin keçin. Əgər övladlarınızın nə olsun, yeni nəsildir ana? Köhnə nəsil idi. Yenə yox. Çox. Bir də çox imkanlar və meyxanalar yaradıb. İndi qəşəng. Powerlifting. Powerlifting. Getdi qaqaş. Powerlifting. Deməyəcəm. Onun da təhlükəli... Yaxşıdır. Deməma gəni. Çox sağ olun.